Fövqəladə Hallar Nazirliyinə ki müraciət edirik, dəfələrlə yazıblar ki olacaq, ancaq söz veriblər, yerinə yetirməyiblər. Evin üstü yarımçıq qalır. Evin üstü bax, orada dağılıb, içəridə otaqlar damır. Kanalımıza Şamaxı rayon Məlik Çobanlı kənd sakini Elazim Orucu müraciət edərək bildirir ki, 2019-cu ildə Şamaxıda baş vermiş zəlzələ nəticəsində onların yaşadıkları evdə çatlar əmələ gəlib və ev qəzalı vəziyyətə düşüb. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları evə baxış keçirib və evin təmirinə qərar veriblər. Şikayətçi deyir ki, o usta kimi özü və dostu evində iş aparıb, lakin onlara pul ödənilməyib və evin təmiri tam başa çatmayıb. Vətəndaş üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Orucu Elazim, Şahizim oğlu, Şamaxı rayonu Məlçiban kəndi sakiniyəm. Yəni bizim evi 2 il bundan qabaq zəlzələ olanda remont elədilər. Bizim evimizi yəni yarımçıq qaldı remontu. Söz vermişlər, krişan vuracaqlar, krişan vurmadılar. İçəridə çoxsu ev damır. 3 uşaq, yəni 3 uşağım var. Mən özüm çatdıra bilmirəm. Ali başkomandan xahiş edirəm ki, yəni bizə bir kömək edin. Hansı quruma deyirəm, deyir ki, biz deyir də yarımçıq qalıb qoyub çıxıb gediblər. İşlədiyimiz pul ala bilməmişik. Yəni mən öz evimizdə usta işləmişəm, o pulun hətta 2 milyon yaxın pulumuz qalıb. Elə usta pulumuz da vermədilər. Bir usta ki, evi yarımçıq qoyub getdilər. Yəni, öz hesabınıza təmir edir. Demə ola ki, hə, öz hesabımdadır. Hətta elə bir öz zəlzələdən başqa bir 1500 saat özüm qoymuşam. Yəni öz xərcim. Əslində qalsa onlar eləməli idi, ha. Yəni ki, yəni, özüm pul qoydum. Yəni materialı çatdırmadılar. Üzrə hakimiyyətə deyirik, deyir o ki, Fövqəladə Hallar Naziri baxmalıdır. Fövqəladə Hallar Naziri də ki, müraciət edirik, dəfələrlə yazıblar ki, olacaq, ancaq söz veriblər, yerinə yetirməyiblər. Evin üstü yarımçıq qalır. Yəni zəlzələ nəticəsində evin üstü də yararsız qalır. Bəli, bəli, deyir, gördüyünüz kimi evin üstü bax, orada dağılıb, içəridə otaqlar damır. Bu, yəni Fövqəladə Hallar Naziri demişdilər, yazıb pozub, təmir bərpa olunmuşdu, ancaq hamısı yarımçıq qalır. Yəni siz bildirirsiniz ki, ayrılan vəsait sizə çatmıyor. Çatmadı, bəli. Materialı gətirmədilər. Evin üstün krişasını, dəmirini gətirmədilər, şeyi, taxtasını, yolbasını, yəni dəmir materialını vermədilər. Özləri söz vermişdi, yazılmışdı da. Ancaq vermədilər. Vermədilər. Mən də işləmişəm, mənim maliyyə dostum, mənim qapımda taxtam var idi. Maliyyənin də pulunu vermədilər, öz aldığım taxtamı götürüb apardılar pulun əvəzinə. Yəni fakt bu, yəni 600 manatlıq taxta almışdım bu naviş üçün. Ki navişi qurum. O pulun əvəzinə hökumət verməli idi onların pulu. Mənim taxtamı götürüb apardılar. Hətta belə özüm bilir 2000-2500 özüm ziyana düşmüşəm. Plus da ki, həm pulumuzu almamışıq, həm də evimiz yarım çıxıb qalıb. Bəli, müraciət eləmişik. Yəni o da göstəriş verib ki, yəni ona əsasən Fövqəladə Kamaləddin də Fövqəladə baxır. O adam müraciət eləmişik. Fövqəladə yazıb pozub ki, gəlib eləyəcək, gəlib olunmayıb. Yəni aralığa da müharibə düşdü. Bəlkə baş ora qaçdı, nədirsə, axırı bu iş dayandırıldı, bizim ev yarımçıq qaldı. Müraciətim odur ki, xahiş edirəm, yəni mənim imkanım yoxdur, çatdıra bilmirəm. Bunu gəlsin, bizim yarımçıq evimizi tamamlasınlar. Yəni, bu söz verdiklər kimi, krişanı, pəncərləri, içəridə daman yerlərimiz var da, yəni uşaqdır, 3 körpə uşağı böyüdürəm mən burada. Bir qoca anadır, yəni o vəsaitimiz yoxdur, gücümüz çatdır. Məsələ ilə bağlı Şamax şəhər icra hakimiyyətinə sorğu ünvanladıq. Oradan bildirildi ki, məsələdən artıq xəbərdardılar. Lakin bu işlər icra hakimiyyətinin səlahiyyətlərində deyil. Bu məsələyə Fövqəladə Hallar Nazirliyinin müvafiq strukturlarının baxdığını və vətəndaşın aidiyyatı üzrə müraciət etməsini bildirdilər.